Eşidirsən Ceyhun? Mən dayıca ayılmışam. Sənin qabağında qoyun yoxdur. Əvvəlki o saf türkan yoxdur. Bildim dayı Türkan, bildim. Bir dəqiqə sakit dur, vəziyyət başqadır. Tamamilə başqa bir tema var. Nə tema? Dedim maşını aşırtmışam. Gecə ilə borc xərc elədim. 15.000 tapıb verdim sənə. Sonradan bildim ki, yalandır. Elə bilib bilmədən danışırsan. Yazsa xəyanət eləməmişəm, bir şey eləməmişəm. Bu dəfə tamam fərqli bir temadır. Sənin o temalarını bilirəm də mən. Dedin nənəm iştirafına düşüb, qızıllarımı satdım verdim. Sonra bildim ki, o da yalandır. Ay Türkan, bu dəfə işləndə özündə pis olasan. Bu tamam başqa bir temadır. Hə, safam da mən, ağlım kəsmir, uşağam mən. Bu qədər yalanlarından sonra inanacam sənə. De görüm nə temadır, denən. Dünən gecə saat 12-də Aha, 180-la çeşkanın altına girmədinmi? aha. Heç nə, həkim gecə ilə saldı renginə, 10 bam qolum, hər yerim sınıq-sınıqdır. Həkim dedi 2 dəqiqədən artıq ayaq üstə dursan, öləsən. Sənə qurban. Yazma demirləmə. Nə deyir, həkim neynəmək lazımdır? Necə düzəldək səni? 5000 olsa əvvəlki şok Ceyhunun yolla, mən təmiz ispisat olmuş. Qoy görüm 5.000 tapa bilirəm. Konturun yoxsa qoy parko, sakat, telefonu... Alo. Ay Fatı, mənə 5.000 pul lazımdır. Az yox nə Ceyhun, özümə lazımdır. Hə, at kartıma nə olar verəcəm, mən sənə qaytaracaq bacım, narahat olma. Yaxşı, davay. Hələ səni qorxutmaq istəmirəm, tabanımda bilirsən nə çıxıb? Nə çıxıb? Yazma. Nə?